Real TV Ramanadan xəbər verir. Bugün 30 mənzil şəhid və qazi ailələrinə daha təqdim olundu və elə hazırda bizdə şəhid və qazi ailələrinə təqdim olunan mənzillərdən birində qeyd edim ki, mənzillər vətəndaşların istifadəsinə tam təmirli şəkildə verilir. Hətta o mətbəx mebeli ilə də təchiz olunur. Elə hazırda mənim yanımda Sosial Xidmətlər Agentliyinin sədrinin müavini Zahir İbrahimov var. Xoş gördük Zahir müəllim. Xoş gördük Hüseyin xanım, xoş gəlmisiniz. Təşəkkür edirəm. Zahir müəllim, bugün artıq 30 mənzil şəhid və qazi ailələrinə verildi. Bundan əvvəl də mənzillərin verməsi prosesi həyata keçirilirdi və bugünə qədər nə qədər mənzil verilib? Peki, nəzərinizə çatdırmaq istəyirəm ki, sərəncamın imzalandığı gündən bugünə qədər artıq bugünkü 30 mənzil təqdimatından sonra 500 şəhid ailəsi və müharibə əlili mənzillərlə təmin olunublar. Aha. Bundan sonra nə qədər şəhid və qazi ailəsinə mənzil təqdim olunması qurum tərəfindən nəzərə tutulur? Ümumilikdə 3000 bu il 2021-ci il hədəfi 3000 olaraq qoyulubdur. Yəni bu ilin sonuna qədər 3000 şəhid ailəsi və müharibə əlilləri fərdi evlərlə və mənzillərlə təmin olunacaqlar. Aha, elə fərdi mənzil evləri qeyd elədiniz. Bunlar mənzillərdir və fərdi evlərin tikintisi hansı yerdədir və nə qədər fərdi mənzilin şəhid və qazi ailəsinə verilməsi nəzərə tutulur? Qeyd etmək istəyirəm ki, 3000 ümumi rəqəmin 450-sini fərdi evlər təşkil edir və bildiyiniz kimi bu da regionlarda inşa olunacaqdır və bu proses artıq başlayıb, belə ki, sənədləşmə işləri davam edir. Ən qısa zamanda havaların da yaxşılaşmasından bir yerdə artıq inşaatlar başlayacaq yaxın günlərdə. Çox sağ olun Zahir müəllim, təşəkkür edirik. Qeyd edim ki, müsahibim Sosial Xidmətlər Agentliyinin sədri müavini Zahir İbrahimov idi. Bir daha xatırladım ki, bugün Ramana qəsəbəsində 30 şəhid və qazi ailəsinə mənzil təqdim olundu və bundan sonra da mənzillərin verilməsi prosesi davam etdiriləcək. Mənim hələlik çatdıracaqlarım bu qədər. Sizsə ölkədə və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə, mütləq şəkildə Real TV-nin efirini izləməkdə qalın.